Buyur, ürək sözləri idi nə? Hardayıq biz indi? Biz siz o rayondayız. Ah, yaxşı. Rayonun özündəsiz. Rayonun özündə, inşallah daşı da gelir. Ah, yaxşı, yorulmayasınız. Kimin nə sözü var? Hakim Əliyi ilə bütün işğal altında olan torbalarımızın hamısını azad edir. Azərbaycan bayrağını bütün işğal olmuş torbalarımıza dalgalandırır. Allah inşallah. İnşallah. Allah hamı safsama gelir. İnşallah. Buyur, buyur. Mənim xalqıma sözüm odur ki, 30 ildir həsrətin çəkdiyi torpaqlardayıq. Allaha şükür. İnşallah axıra qədər gedəcəyik. Əmimizə demək istəyirəm ki, narahat olma. Uzaqda da öləməz vətənimizdəyəm. Qarabağdayam. Sağ olun, Allah sizi var eləyəm. Eşq olsun Azərbaycan əsgərinə. İnşallah qələbə bizlə. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan. Allah sizi azad edin. Sağ olun. Atalar, analar, qardaşlar, bacılar. Yorulmayasınız. Sağ olun.